Atom enerjisi üzrə beynəlxalq agentliyin baş direktoru Azərbaycanın qoşulmama hərəkətinə sədrliyinin uğurlu olmasına görə dövlətimizin başçısını təbrik etdi. Bildirdi ki, Azərbaycanın bu hərəkətə sədrliyi praktiki xarakter daşıyaraq beynəlxalq sülh və təhlükəsizliyə böyük töhfə verib, hərəkətin beynəlxalq aləmdə rolunu daha da gücləndirib. Rafael Mariano Grossi ölkəmizlə rəhbərlik etdiyi agentlik arasında səmərəli əməkdaşlığın inkişaf etdiyini diqqətə çatdırdı. Prezident İlham Əliyev Rafael Mariano Grossi-yə tədbirdə iştirakına görə minnətdarlığını ifadə etdi. Azərbaycanın atom enerjisi üzrə beynəlxalq agentliklə əməkdaşlığa böyük önəm verdiyini dedi. Dövlətimizin başçısı nüvə texnologiyasından dinc məqsədlər üçün istifadənin vacibliyini bildirdi. Bu xüsusda kənd təsərrüfatı, tibb, neft kimya sahəsində Azərbaycanla agentlik yarasında əlaqələrin praktiki əhəmiyyəti qeyd edildi. Prezident İlham Əliyev nüvə təhlükəsizliyi probleminə toxunaraq Ermənistanda Metsamor atom elektrik stansiyasının fəaliyyət göstərdiyini, onun Azərbaycana, Türkiyəyə, Ermənistanına və bütün regiona böyük nüvə təhlükəsi yaratdığını qeyd etdi. Bu stansiyanın köhnə texnologiya ilə çalıştığını, onun ciddi texniki problemlərinin olduğunu diqqətə çatdırdı və meçamordan qaynaqlanaraq bəzi nüvə materiallarının qanunsuz ticarətinin aparılmasının narahatlıq doğurduğunu vurğuladı. Görüşdə nüvə silahlarının yayılmaması haqqında müqaviləyə bütün dövlətlər tərəfindən riayət edilməsinin vacibliyi bildirildi. Bu xüsusdə nüvə silahının yaradılması cəhdlərinin beynəlxalq sülh və təhlükəsizlik üçün ciddi təhdid yarada biləcəyi ilə bağlı narahatlıq ifadə olundu.